Növbədə xəbər Türkiyədəndir və Türkiyə bu xəbərlə çalxalanır. Tərs kələpçə, yəni qollar arxadan qandallanaraq məhz belə həbs olundu. Söhbət Deniz Göktaşdan gedir. O Deniz Göktaş ki, Ölü Dəniz adlı bir konsert proqramıyla çıxış etdi və bu konsert proqramında Quran-ı Kərimi, Məhəmməd Peyğəmbəri sallallahu aleyhi və səlləmi hədəfə aldı. Gəlin görək o öz konsertində nələr deyir. İlk 3 kitap iyiydi. Dördüncünün çevirisi zayıf diyor. 4 kitap arasında açık ara en iyisi o bence. Bir kere çok iddialı bir çıkış. 600'lü yıllarda. Bu son kitap demek. Daha yeni kitaplar çıkıyor zaten ya. Ben 1200 yılında bir tane daha çıkar diye düşünürdüm. Yazarı için de çok zor. Aklına yeni bir fikir gelse son kitap dedik ya. Domuz da yemeği versin. Bu da nəticəsi. Bəli, Türkiyə bu məsələlərdə çox həssasdır və Türkiyədəki insanlar bu təpkini göstərirlər. Çünki onlar belə hesab edirlər ki, onların inancları, dini dəyərləri toxunulmazdır və heç kəsə, hətta komediya janrının ustası olsa belə dinlə alay etməyə, məsxərəyə qoymağa icazə verilmir. Və mənə elə gəlir ki, bu tərs kələpçə bir çoxlarına dərs olmalıdır. Çünki insanların dəyərləri ilə zarafat eləmək olmaz. Dəyərlər ona görə dəyərlərdir ki, onlara toxunmaq olmaz.